Salam hörmətli izləyicilər. Biz hal-hazırda Praqadayıq, Çexiyanın paytaxtında və burada gözəl bir abidə gördüm. Mən düşünürəm ki, belə bir abidə bizim ölkəmizdə olmalıdır. Çünki bu abidə xüsusi adamlar üçün nəzərdə tutulub. Bildiyiniz kimi bizim ölkədə yaşamaq üçün, yaxşı yaşamaq üçün mütləq şəkildə kimlərinsə dalına girməliyik, kimlərəsə biz yaltaqlıq eləməliyik, girənlik eləməliyik. Ona görə də biz Avropanın düz mərkəzində yaltaqlıq, girənlik abidəsi tapmışıq. Xüsusi olaraq o Facebookda o troll tayfası var ya, bu hakimiyyətə, bu hökumətə girənlik, yaltaqlıq eləyənlər üçün. İndi mən də düşündüm ki, bir görüm o necə bir hissdir, bu yaltaqlıq, girənlik görən necə bir hissdir. Mən də bugün hamıdan üzr istəyirəm, girənlik eləyəcəm, görüm bir necə hissdir. Elə burada qal, mən də qal. Getdi. Baho, baho. Aa, valla, dostlar, valla bu peşə deyil. Valla bu peşə deyil. Mən xəcalət çəkdim, valla. Valla xəcalət çəkdim, çox çətin peşədir. Çox çətin və məsuliyyətli peşədir bu. Burada mən o yaltaqlılara, o məmurlara yaltaqlıq eləyən, öz həyatını o girənliklə yaşayan insanlara səhirləm. Qardaş, əl çəkin bu girənlikdən, yaltaqlıqdan əl çəkin. Haqq yoluna gəlin. Haqq yolu ən gözəl yoldur. Ha, qardaş, bu iş deyil ki, bu peşə deyil ki, mən gördüm də. Bu peşə deyil. Burada yəni seçim də verirlər. Burada hər bir insana seçim də verirlər. Misal üçün, siz hansısa məmura, nazirə yaltaqlıq eləyirsinizsə, girənlik eləyirsinizsə və birdən bu sizə xoşunuza gəlmədisə, siz əlbəttə ki, başqa bir, belə deyək də, məmur tapa bilərsiniz. Və ona yaltaqlıq edə bilərsiniz. Gəlin, xayiş edirəm, gəlin. Bu sadəcə bir az şeydir. Bu elə bir xırda məmurdur. Yəni, icra başçısı, bələdiyyə sədrinə elə bir yaltaqlıq edəcəyik. İndi görək, bu necə hissdir? Heyf, sabınım yoxdur, sabın lazımdır. Başıma sürtüb sabınla girmək istəyirəm. Qardaş, bu iş deyil, valla bu iş deyil. Yaltaqlıq girənlik iş deyil, qardaş. Belə heykəllərdən Bakıda tikmək lazımdır. Bu qədər, xüsusi olaraq ASTV üçün. Əziz dostlar, videonu paylaşın hər yerdə. Bəlkə bu yaltaqlar bir utanarlar bəlkə. Bəlkə utanıb haqq yoluna gələrlər. Paylaşın. Əgər yanınızda bir yaltaq dostunuz varsa, bu videonu ona da göstərin.